Əli bəy, dünən Azərbaycan Xarici Naziri Ceyhun Bayramov eyni zamanda Fransalı həmkarı ilə də görüşdü. Və Fransanın Xarici Nazirinin çıxışına çox diqqət elədik və o regionda, bölgədə, cəbhə, sərhəddə baş verən proseslərə öz münasibətini bildirdi və xüsusən nəyə toxundu? Regionda təhlükəsizliyin təmin olunmasında Fransa bütün yardımları dəstək etməyə hazırdır. Fransa sizcə burada ATƏT Minsk qrupunun həm sədri kimi çıxış etmək niyyətindədir, yoxsa burada xüsusi maraqları qismində çıxış edəcək? Elə Kürd muzluların Qarabağa çatdırılmasını Fransa xüsusi xidmət orqanları təşkil etmişdi və başqa da bir çox şeylər var. İndi rəsmi orqanlar istəsələr, o özləri açıqlayarlar bunu. Yəni, bu Fransanın rolu bizə bəllidir. Ona görə deyir, o bir misal var, deyir, Əzrail uşaq paylayır məsələsi, yəqin hamı başa düşdü söhbət nədən gedir. Yəni bu Fransanın burada kömək etmək istəməyi bu Əzrail uşaq paylayır məsələsidir. Cənab Prezidentin bir dəfə bir çox gözəl bir cümləsi olmuşdu. O demişdi ki, bu böyük dövlətlər regionla nə qədər az maraqlansalar, bir o qədər yaxşıdır. Regionda bir o qədər az problem olar. Bunlar yalnız bura gəlir öz məqsədlərini belə deyək, təmin etmək üçün, öz maraqlarını təmin etmək üçün və burada olan digər rəqibləri ilə, məsələn Türkiyə ilə, Amerika ilə olsun, Britaniya ilə olsun, Rusiya ilə olsun mübarizə aparmaq üçün gəlirlər. Bu mübarizənin də instrumenti indi bu dəqiqə Ermənistanda. Onlar bunların vasitəsini, Ermənistanın vasitəsini burada öz hər hansısa bir maraqlarını təmin etmək istəyir. Məsələ budur. Əlbəttə o bəyanatlar, gəlişi, gözəl sözlər öz yerində, o anladım. Amma biz hər zaman reallığa baxmayırıq. Siyasətdə bəyanatlar bir məsələdir, reallıq tamam başqa məsələdir. Reallıq bundan ibarətdir ki, Fransanın mövqeyi destruktivdir və bugünləri o mövqeydə ciddi bir dönüş yoxdur. Bəyanatları mən qoyuram bir kənarda, yəni real olaraq burada, ərazidə bunlarda bir ciddi bir dönüş yoxdur.